bu mövzuya bilava sadiyyatı olan bir lətfə danışım. Anası uşaqdan soruşur ki, atan damdan yıxılanda nə deyirdi orada? Uşaq deyir, ana, o dedi söyüşləri də deyim, yoxsa deyir, yox, söyüşləri demə, bircə qalan hissəsini deyir, onda heç nə demədi. Azərbaycan iqtisadiyyatından nefti çıxanda geridə heç nə qalmır. Bunun üçün bir münəccim olmağa, ekspert olmağa, xüsusi bilgilərə sahib olmağa ehtiyac yoxdur. Baxırıq büdcənin gəlir hissəsinə, gəlir hissəsi hardan formalaşır, məsələ aydındır. Amma sual yaranır. Nəyə görə İlham Əliyev Davos'da məhz neft erasının bitdiyini, Azərbaycanda artıq post neft erasının başlandığını deyir? Mən deyim, o psixoloji məngənə altındadır İlham Əliyev. Başqa şey deyə bilməz. Fikir verir. Ölkədəki bütün toplantılarda o, həmişə iş yerlərinin artırılmasından danışır və fantastik rəqəmlər danışır, gülməlidir. Bu dəqiqə adam başına 3, 4, 5 iş yeri düşür. O, ona görə deyir ki, çünki cəmiyyət işsizlikdən əziyyət çəkir. Nə qədər insanlar əmək mühacirətinə Rusiya gediblər, Türkiyə gediblər, başqa ölkələrə gedib. Elə bir acığına deyir ki, yox, bizdə iş yerləri çoxdur. Ölkə cəmiyyətindən bərabər dünya ictimaiyyəti də həm demokratiyanın olmamasına görə, insan haqlarının pozulmasına görə, seçki saxtakarının olduğuna görə tənqid eləməklə yanaşı, iqtisadiyyatlarını da tənqid edirlər. Burada da tənqid nədən ibarət? Ölkədə monopoliya var. Azad bazar mühiti yoxdur və Azərbaycan iqtisadiyyatı bir neft sənayesi üzərində qurulur. Necə ki Davos'da dedi ki, bizdə insan haqları tamamilə təmin olunur, söz mətbuat azadlığı var, nə bilim, belə daha Avropa bizə qibdə eləyə bilər. Həmin yalanların davamı kimi bu adam durdu, dedi ki, bizdə neft erası bitibdir. Neft erası nətəri bitə bilər? Hələ, bəli, bu dəqiqə, dünyada var, məsələn, artıq gözləntilər var ki, yaxın 20-30 ildə bu neft erası sona çata bilər. Ona görə ki, alternativ enerji mənbələri sürətlə inkişaf edir, günəş enerjisi, külək enerjisi, digər enerjilər və hətta, məsələn, Norveç hökuməti alacaqla işləyən avtomobillərin istifadəsi qadağan olunacaq. Bu, gələcəkdə olan bir perspektivdir. Azərbaycanda isə bu real görünmür. Ona görə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini icra edən İlham Əliyevin belə deməsi gülüş doğru, acı gülüş doğru ki, yaxşı sən bu adam bu yalanları hər yerdə danışırsan, hökmən mi lazım idi ki, bu Davos'da da danışasan bunu? Ehtiyac yoxdur. Və beləcə, bax, bizi dünyanın gözündə daha da biabır edirlər, daha da əhəmiyyətsiz bir dövlət, marginal bir dövlət səviyyəsinə gətirirlər və bu şeydə bunlar başa düşmürlər ki, bu yalanlarla, bu qadağalarla, bu qara siyahlarla, can atmalarla Azərbaycanın ən ciddi problemi, ən əsas problemi, Qarabağ problemi həllindən bir uzaqlaşdırırlar. Çünki biz dünyada özümüzə normal tərəfdaş tapa bilmirik. Belə bir dövlətlə, başçısı belə yalan danışan dövlətlə heç kəs tərəfdaş olmaq istəməz, heç kəs oraya investisiya yatırmaq istəməz, heç kəs ona dəstək ola bilməz. Təəssüf ki, bax, bu İlham Əliyevin bu yalanlarının ümumilikdə bizim Azərbaycanın problemlərinə ciddi əngəllər yaradır. Onları daha da dərinləşdirir. Adi yalan deyib üstdən keçmək olmaz. Bu elə bir dəfə məsələn kiməsə demək üçün cavab vermək hissindən alışıb yanır, amma düşünmür ki, belə-belə Azərbaycanı getdikcə batırırlar və yenə deyirəm, Azərbaycan nefti, Azərbaycanın qara neftinin üzünü bu hakimiyyət qara elibdir. Neftin də üzünü qara elədilər. Çünki bu neftdən gələn pulları heç olmasa 10% Azərbaycan iqtisadiyyatına, Azərbaycan xalqına sərf eləsəydilər, yenə bir xalq bunun nəticəsini hiss eləyərdi. Mənasız projelərə, mənasız layihələrə və ən çoxu da özlərinin xaricdəki gizli hesablarına yığdılar. Bəhlə Cəmil müəllim dedi, təkcə Beynəlxalq Bankın işinin araşdırılmasında məlum oldu ki, bu adamlar nə qədər pul uğrayıblar bu ölkədən. Sadəcə duru yerdəncə götürürlər, nəyətdən gələn pulu köçürlər öz hesablarına, orada nə sızqıntı Azərbaycan xalqına çalışır, çatır, onu da bir də çox görürlər. Ona görə Azərbaycan xalqı da çalışmalıdır ki, İlham Əliyevin neft erasının bitdiyi haqqında yalanlarına qulaq asmaqdansa, Əliyevlər erasının bitməsinə nail olsunlar.